Bismillahirrahmanirrahim. Allahın salamı və bərəkəti üzərinizə olsun inşallah. Qısa mətn haqqında inşallah sizə izah verəcəm, tərcümə edəcəm. Deyir, Uhibbu qıttati kəsiran. Pişiyimi çox sevirəm. Şə'ruha əsfərun fihi xututun beyda. Onun saçı sarıdır. Orada ağ xətlər var. Aynəhə cəmilətən. Onun gözləri gözəldir. Zəkiyyətun ciddən, çox ağıllıdır. Tələ'əbu mə'i daimən. Həmişə mənimlə birlikdə oynayır. Hinə tət'əbu tənəmu fi hudni. Yorulduğunda mənim qucağımda yatır. Qıttati rafiqati. Deyir, pişiyim mənim dostumdur.